Gitti. Daha bir patientimizə mədə botoks elədik. Prosedurumuz 20 dəqiqə çəkdi. Patient xəstəxanada qalmayacaq, indi ayılıb öz gündəlik işinə davam eləyəcək. Prosedurdan 4-7 gün sonra xəstədə iştah itir, az yeyərək tez doyur və bununla da zamanla tədricən çəkilərindən qurtulmuş olur. Maksimal çəki itkisi 6 ay ərzində 10-15 kilo olur. Yəni bundan artıq botoksla arıqlamaq demək olar ki, mümkün deyil.